5 saniyədə xərçəngi aşkar edən test yaradılıb. Tüpürcək nümunəsi əsasında süd vəzisinin xərçəngi üçün yaradılan bu test 5 saniyə ərzində xəstəliyi aşkar etməyə kömək eləyəcək. Florida və Tayvanda tədqiqatçılar ovucun içi boyda təkrar istifadə edilə bilən cihaz hazırlayıb. Test zolağında döş xərçəngi biomarkerlərinə qarşı anticisimlər var. Tədqiqatçılar bildirib ki, bu cihaz döş xərçəngini aşkar etmək üçün mamografiya və ultrasəs kimi xəstəxanada aparılan prosedurlar ucuz alternativ ola bilər. Analiz müddəti hər müayinə üçün 5 saniyədən daha az təşkil edir.